Dünya boyu təxminən 790 milyon insan xroniki olaraq aclıqdan əziyyət çəkir. Bu insanların əksəriyyəti inkişaf etməkdə olan ölkələrdə yaşayır. Bu isə ehtiyacı olan insanlara ərzaq çatdırmağı çətinləşdirir. Yosun genetikası üzrə mütəxəssis Stephen Mayville deyir ki, problem daha da böyükdür. Əslində dünyada kalor çatışmazlığı, yəni zülal və əsas yağların çatışmazlığı mövcuddur. Bunların hər ikisi də yosunlarda boldur. Yosunlarda təbii olaraq zülal və lipid çoxdur və dünyanın da elə bunların ikisinə ehtiyacı var. Bu səbəbdən də Mayfield və komandası zülalla zəngin yosun yaradıb. Bu yosun qurudula və daha sonra bəsləyici qida əvəzləyicisi kimi istifadə oluna bilər. Biz bunu təzəliklə hazırlamışıq. İndi təkcə bunu qurutmaq qalıb. Gördüyünüz kimi bundan yaşıl toz alınır və bu yemək üçün tamamilə yararlıdır. Əslində çox gözəl dadı da var. Mayfieldin yosunların bir gün fermerlərin malqara və soya paxlası yetişdirərək zülal istehsal etdiyi böyük torpaq sahələrini əvəzləyəcəyini ümid edir. Sintetik bitkidən ətə oxşayan zülal əvəzləyiciləri düzəldən yeni şirkətlər məni həvəsləndirir. Çünki indi mən onlara baxıb, bu mənə tanışdır, mən bunu yemək istərdim deyə bilirəm. Ət zülalının əvəzinə yosun zülalı düzəltmək həm ətraf mühit baxımından, həm də maliyyət baxımından daha əlverişlidir. Mayfieldin tədqiqatı ABŞ hökuməti tərəfindən maliyyələşdirilib. Komanda isə çox yaxın zamanda sahə sınağını müvəffəqiyyətlə başa vurub. Bu sınaqda yosunlar açıq havada yetişdirilib. Hələ bazara çıxarılacaq məhsul hazır deyil. Amma Mayfield ümid edir ki, yosunlar dünyanın xroniki aclıqdan əziyyət çəkən əhalisini qidalandırmağın bir yoluna çevriləcək.